Ağstafa rayonunun Poylu kəndində evlərdən birində dəm qazından zəhərlənmə halı baş verib. Ata yurdunda yaşayan 1964-cü il təvəllüdlü Bayramov Mustafa Alıoğlu ölüb. Onun qonağı olan 1954-cü il təvəllüdlü Yenigün kənd sakini Vahid İsmailov isə rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı Ağstafa rayon prokurorluğunda araşdırma başlanıb. 5 ay olardı ki, deyib qardaşının yurdunda qalırdı. Orada ev yersiz idi. Akşam saat olardı 8 zəng elədim. Dedi ki, evdəyəm mən. Evdəyəm dedim mən. Mən darxeyn oldum, yastığım ağır olsun. Getdim, yattım mən. Getdim, yattım. Bir də sabah saat 6 yaşlamışdı, yuxumu qatmışdım. Durdum sabah zəng elədim. Gördüm bu telefonu götürmür. Bu telefonu götürmür. Bir də tanımadığım şəxs bunun telefonunu götürdü. Dedi Mustafa ölüb. Gedib içəriyə girəndə gördüm, həqiqətən yoldaşım rəhmətə gedib. Dəm qaz zəhərləməsi ilə Poylu qəsəbəsinə təcili yardım çağırışı olmuşdur. İki nəfər şəxs gətirilmişdi. Bir nəfər Bayramov Mustafa Alıoğlu 1964-cü ildə təvəllüdlü. Meyit və bir nəfərdə şəxs gətirilmişdir. Ağstafa Mərkəzi Xəstəxanası Reanimasiya Şöbəsində yardım alır, vəziyyəti ağır olaraq qalır.